gördüyünüz bu evdə Aygün xanım neçə il yaşayıb. 2 ildə artıq o burada yaşamır. Deyir ki, mənim qaynanam mənə imkan vermir. Amma gəldik gördüyünüz kimi, qaynananın bütün kəndi vurdu bir-birinə, amma tapa bilmədi. Yoxdur qaynana. Evdə qapı açıqdır. Baxın, qapı açıqdır, amma evdə yoxdur. Qızım gəldi, dedi ki, ay mənim, bibilər sənə çağırır. Amma getmə. Mən dedim ki, onlar başa düşmədim, niyə? Mən də götdüm, gördüm ki, oturublar üçü də. İndi neyniyək, 40-a yaxın məclisi belə hələ. Dedim ki, necə neyniyək? Lab pendir çörəkdi, nədir, mən verərəm. Öz demirsiz yol işi verir, verərəm. Ki, üçü də düşdü üstümə, döydü. Səsimi qışqırdım, bəli, balcımla qaynanam qışqırdım, qaynam arvadları gördü məni. Heç hətta qoymadılar məni ki, bir həkimə zada bir şeyə gedim ki, ki, məni döyüblər. Deyanan yördə düz deyə heç kimi döyməzlər. Mən də bilirəm nəsə problem, amma mənə inanmırlar ki, məni buna görə döyüblər. Belə deyəm, burada gəlin olduğu müddətdə necə sizinlə yola gedir? Qəşəng. Pis münasibətimiz də olmuyor. Bə bu problem niyə görə çıxdı, hardan qaynanam? Bilmirəm. Deyə belə bir şeydən, məclisə görə. İndi burada gəlib yaşamasına deyir, qaynanam deyir, mənə deyir gəl yaşa burada. Amma mən qorxuram, çünki məni döyərlər. Heç kəs ona əl vurmur. Mənim balcına qoyur. Hələsi gələ bir söz edir. Qıxı verdi, çıxdı, getdi. Balcın onu burdan çıxartdı, attı bayra. Evindən çıxartmadı ki. Dedim ona ki, ay gün, bacımsan, bay gedmə, peşman olacaqsan. Hamısının evində söz-söhbət olur, 5 günlük dünyadır. Sən yoldaşın rəhmətə gedib, çək qanat bu uşaqları, otur. Dedim, demədim, ay gün. Dedi də ki, baldızın ona ki, gəl borcə də, lotereya alacaqsan da. Ay, sən borcu harada verəcəyəm? Dedi ona ki, sonra düzəlişərsiniz, verərsiniz. Mən də dedim ona ki, gəl verir. Dedi mənə ki, sən bağla ağzını. Özü bir dəfə gəlib bura qəbir üstünə, evimə girib. Qaynanam ona əgər döyən olsaydı, onu da götürüb atardı onun bayıra. Görüb. Ay gün, düz deyirəm, düz demirəm. Valla, ölüm ağır itkidir. Yəni, həmin vaxtı insan qaynananın oğlu rəhmətə gedib, heç bir atıya bu günü göstərməsin, xanımın həyat yoldaşı rəhmətə gedib və rəhmətə gedilən vaxtı, həmin vaxtı İnsanların əsəbləri oyaq olur, hislərin hərəkəti, bir anlıq çılğınlıqda səhv qərarlar verilir. Və həmin qərarlar... Mən üstə olmuşam, demişəm, eləmirəm, kimləki uçaqlar necə böyüdəcək? 18 uçaqlar, özüm böyütmüşəm uçaqlar. Sizin bizə müraciətiniz oldu ki, mənim evim yoxdur, qalmışam küçələrdə. Ev isə oradadır, hal-hazırda ev orada qalıb boş. Və hamısı da deyir ki, gəlin orada yaşayın. Bu uşaqlarla gəlib orada qalsa, kimsə buna müşahidə eləyər, nəsə deyər? Vallahi, mənə elə gəlir. Deyin, deyin.